sağ mebelen mütasadece halaza dama fabrikinin yeni sesal elədi. Stol stullarla tanış eləmək istəyirik. Rəqabətin ən üstünə çıxmaq şərti ilə bazarda olan bəzi stulların daha keyfiyyətli və daha ucuz bir münasib qiymətə əmələ gətiriblər. Halaza dekor olaraq Milano stoldan başlaya bilərik. Araçlar təmiz fıstıq işləmələrləndir. Oturacaq və qabaritləri tam-tamla bir-birini tamamlamaqdadır. Ayaqları vurdulmuş və Türkiyədən gəldiyini bizə bildirdilər, damla fabrik olaraq. Onu əvəz edəcək, misal üçün, arxa görünüşünə daha çox üstünlük verən masa ilə birlikdə çöl görünüşü daha önəmli olduğu üçün arxa tikişli paxlamalarda və yaxud da ki, həmçinin Milano stullarına oxşar, qol stulları var. Bu da ki, əl işləmə paxlavanın daha çox qabariti xoşlayanlar, qabarit dizaynda üstünlüyü verənlərdir. Qiymətlər çox da baha deyil, çox da ucuz deyil. Orta bir qiymət tənzimləyiblər. Satış olaraq bazarda hal-hazırda keyfiyyətli bir stullar axtarsa, bu stullara üstünlüyü verə bilərsiniz. Hal-hazırda gördüyünüz kimi 10-12 modelə yaxın stullar var. Hal-hazırda mən sizə göstərə bildiyim 6 modeldir. Müxtəlif dizaynlarda, müxtəlif üslublarda verilibdir. Oturacaqlar remenlə ibarətdir. Birbaşa dükdün üstündə oturmursunuz. Daha çox türk stilli yığım üslubundadır. Oturduğunuz zaman birbaşa sizi qucaqlamağa malikdir üslublar. Flora üslublar olaraq Milano üslublar əvəz olunubdur. Onlar da hal-hazır ki, dövrdə və yaxud da ki, həmin dizaynı kim veribsə, onun üçün çox böyük bir yenilikdir. Çünki üslub bazarında hal-hazır divandan daha çoxunu əvəz edə bilir. Verilən aval qabarit həm stulun möhkəmliyinə, həm də ki, daha rahat oturmaq imkanı yaradır.